자세. Sigareti burada bir tane uşaklar deyirler ki sigareti ben yalnız üstüne vururlarmış böyle bir şeyler zahmet. Estağfurullah. Alttan çömeği çömeyesin. En güzel görüntü. Bu Balaca. Özür atma. Balaca. Ha bu biri sana alışı attı. O tutur ala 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 değildi. Aslan oldu. Ha bu da zordu. Kısa keçirdik ve körpələri sevindirək. Hoşunuza gəldi. Sevindirə bildiniz. Uşaqlara ürəyiniz ağrıdı. Hökumətimizi bəyəndiniz. Hökumət onlara əziyyət çəkir. Bəzi uşaqların valideynləri var, çoxunun valideynləri yoxdur. Amma nəticədə nə çıxardırıq biz? İnsanlar gərək uşaqları atmaya, valideynlər gərək uşaqları atmaya. Siz də öz öhdənizə düşən payı, valideynlərinizin qədrini bilməlisiniz, yaxşı oxumalısınız. Çünki onlar hər şey sizin üçün deyilir. Gördünüz də şəraiti, necə yaxşıyırlar, nə tər dolanırlar. İndi xahiş edim, Sevinç müəllimə, bir iki kəlmə siz sözünüzü deyin, bir də uşaqlar deysin, bu tarifə qaldı. İndi özünüzü bugün necə apardınız, Allah da Allah özü görür, nədir, necədir, nə tərdir, Ramazan aydır, nə edirsiniz, valideynləriniz nələr göndərdirir, bizim adımızdan, mənim məktəbimizin adından, Sevinç müəllimənin adından təşəkkürünüzü bildirir. Çox sağ olun. Böyük sinifsiz, 9-cu sinif və 5-ci. Özüm paralel gətirdim.
körpələr, balaca uşaqlar, biraz da siz yeni yetmə sahibisiniz də. Sizin sinifdən bir iki nəfər kimlə sözünü çıxardın, bax sən yaxşısan. Bir kəlmə bilirəm, səsin baxdı, fəyəcan içindəsən, nədir, bir iki kəlmə sözsəndir. Deyə? Yaşı deyil, bazı bir kəlmə söz deyil. Hansı uşaq bəyəndin? Hansı uşaq var bəyəndin? Mən Aylin. Aylin, Aylin mənim dostumdur. Çox yaxşı. Çox şirinliyə. Sən kimi bəyəndin? Nubar. Sən Nubarı. Uşaqlar, siz? Soruşmadınız hatta. Mənim ağzım, mənim de kız var. Siz balaca oldunuz, üçün biraz balaca. Bunları çox yaxşı. Qızım, sən kimi bəyəndin? Mən hamısı bir-birindən gözəldir. Hamısı bir-birindən həqiqətən gözəldir. Amma heç kəs biz istəməliyik də, düzdür, heç bir uşaq belə yerlərə düşsün. Zeyd bəyəndə, siz də sözünüzü zəhmət olursa. Ay, bəndin əmək, sizə təşəkkürümüzü bildiririk. Sağ olun, siz çox yanıb. Yəni, ürəklə də hərəkət elədiniz, ürəklə bu uşaqlar, yəni, doğrudan da birinci səfər siz gətirirsiniz də, hər dəfə birinci səfər siz gətirirsiniz. Uşaqlar, siz də sağ olun, belə xeyr-xeyr işdə iştirak elədiyinizə görə, siz də sağ olun uşaqlar. Çox sağ olun. İndi axırda özümüzə də əl çalarız. Çox sağ olun, 9-cu, 5-ci, 8-ci sınıf 2 nümayəndəsi var, çox sağ olun, gedək, sağ olun, xanımlar. Belə bir aksiya keçirdik və bu müqəddəs Ramazan ayında gəlməyinizi sizə də tövsiyə görərəm, gəlin, körpələri sevindirdik, onlara hədiyə aldıq, yeməklər filan verdik. İndi isə bu videonun da sonuna gələk. Aşağıdan kanalıma abunə olmağı və like atmağı unutmayın dostlar. Bu videonun da sonuna gəldik və bay bay.